Çox müştərilərimiz belə bir modeli sifariş verirlər. Niyə görə ki, üzərindəki mərmər təbiidən seçilmədiyinə görə və MDF üzərində mərmər teksturası olduğuna görə həm yüngül, həm də ki daha rahat mənzilə yerləşdirmək olur. Televizorun altına qoydunuz, toka taxıldı, hazırdır. Daşınması da rahatdır və görüntüsü də təbiidən seçilmir və ən önəmlisi qiyməti daha sərfəli başa gəlir müştərilərə. Əgərlərə hər hansı bir müştəri həmin modelin içində qiyməti ucuz olsun deyə nisbətən sadə seriyanı da yerləşdirməyi müraciət eləyə bilər. Biz onun içinə nisbətən baxın belə bir sadə seriya modeli yerləşdiririk və büdcəsinə daha uyğun gəlir. İstənilən modeli də sifariş eləmək olur. Sizin sifarişlə hazırlaya bilirik. Fikir verirsiniz, nə cür gözəl, fərqli-fərqli dizaynlara uyğun variantlar var. Fərqli-fərqli modellər, üzərində mərmər də yerləşdirmək olar əsil. Sadə seriya yuxarı hissəsində polkalı şkaflı və yaxud model fil sümüyü rəngdə, üzərində də iç kamininə uyğun qara rəngdə təbii mərmər, əsil mərmər yerləşdirilir. Hamısı da mebelirovka mərmər mayə qiymətinə hesablanır. Yalnız iç kamininə ödənişini biz müştəridən əldə edirik, o da topdan satış qiymətinə. Bir sözlə istənilən dizayna uyğun, ən sərfəli qiymətə əlaqə saxlayın, yaxınlaşın, siz üçün kaminlərdən təşkil edək və qərarı yerində verin.